Polisin Ağdaş ve Biləsuvarda keçirdiği əməliyyatlar zamanı narkotik alveri ilə məşğul olan ondan çox şəxs saxlanıb. Onlardan bəziləri xarici ölkə vətəndaşına narkokuryerlik edirmiş. Ağdaşda polis xarici ölkə vətəndaşına narkokuryerlik edən 4 dəfə məhkum olunan Müzəffər Qədirov saxlayıb. Onun üzərindən 1 kilogramdan artıq narkotik vasitə olan heroin və psixotrop maddə götürülüb. Müzəffər Qədirovun əcnəbi narkotacirin təsiri altına düşərək pul müqabilində onun üçün paytaxtda, eləcə də ölkə ərazisində narkokuryerlik etdiyi məlum olub. Sonuncu dəfə isə 300 manat qarşılığında üzərində aşkarlanan narkotik vasitələri rayon ərazisindəki qəbristanlıqda gizlədərkən yaxalanıb. 300 manat verdi, mənim malı verdi mənə, Bakıdan avtobus oturdum, gəldim düşdüm qəbristanlığın yanında, o dediyi yerə gəlirdim, daş var idi, az ağac var idi, bir də yanında daş. Daşın dibinə qoymağa, yəni polis əməkdaşlarıma yaxınlaşdı, gətirdilər şöbəyə şübhəli şəxsimi, üstümün narkotik çıxdı. Rayonda keçirilən digər əməliyyat nəticəsində isə narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən rayon sakini Ruslan Əliyev saxlanılıb. Biləsuvarda polisin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində isə xaricdə yaşayan narkotacirlər tərəfindən narkokuryerliyə cəlb edilən Nicat Babayev saxlanılıb. Ondan 13 kilograma yaxın narkotik vasitə aşkarlanaraq götürülüb. İlkin araşdırma zamanı məlum olub ki, Nicat Babayev həmin narkotik vasitələrin satışını təşkil etməliymiş. Biləsuvar rayon polis şöbəsinin narkotik vasitələrin dövriyyəsinə qarşı keçirdikləri digər əməliyyatlar zamanı isə 11 nəfər saxlanılıb. Onlardan isə hazır bükümlərdən müxtəlif növ narkotik vasitələr aşkarlanaraq götürülüb. Ağstafa rayon polis şöbəsi tərəfindən keçirilən əməliyyat nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakinləri Rövşən Nəsirov, Şəhadət Məmmədov, Babək Məhməd Hüseynov və Rafiq Muradov saxlanılıb. Saxlanılan şəxslərin üzərinə baxış keçirilən zaman narkotik vasitə olan heroin və marihuana aşkar edilərək götürülüb. Qeyd edilən bütün faktlarla bağlı cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir. Zümrüd Tahir qızı, ATV Xəbər.